bunlar mənim baxa bilərəm öldürmək istəyirlər. Bilən bax bunu nəzarət alasın. Mənim başıma bir iş gəlsə, ailəmin başına bir iş gəlsə, yəni bilin ki bunu bu Respublika Bankın yerləri məni öldürüblər ailəmdə. Bakı şəhər sakini Məhərrəm Şahmuradov invest şirkət və Bank Respublika tərəfindən aldadıldığını deyir. Şahmuradov 2013-cü ildə Rusiyada əmlakını sataraq Bakıya köçüb və sözü gedən bank və invest şirkət tərəfindən tikilən evi alıb. Lakin ona heç bir çıxarış verilməyib. Şahmuradovun sözlərinə görə, təmirə başlayan zaman evində və həyətyani sahəsində bir sota qədər torpaqda əksiklik olub. 2013-cü ildə internet saytında öyrəndim ki, Masazor Novxanı şosesində Park Salor yaşayış kompleksində evlər tikilib və satılır investor şirkəti tərəfindən. Mən əlaqə telefonlarından bundan əlaqə saxladım və gəldim buraya. Məni qarşıladı Quliyev Namiq Saday oğlu. Getdim onun ofisinə, o mənə bütün sənədləri göstərdi ki, bunu bunlar tərəfindən tikinti aparılır. Və bütün sənədləri, evin bütün hər bir sənədlərini göstərdi ki, Sərəncəm Sadamsı Investor şirkətinin adını alıbdır və Respublika Bankın da səhmdarı bunların ailəsidir. Bütün sənədləri göstərdi və orada bildirdi ki, bizə torpaq 24 hektar torpağın üstə bu evlər tikilir. Ondan sonra mən bütün araşdırdım, gördüm, həqiqətən bankdır, bunlardır, bunlar deməli adam anlatmazlar, düzgün tikinti iş aparır, bizə evləri satarlar. O bizə dedi ki, formal olaraq torpaqlar qohumlarımın adınadır, onu siz alacaqsınız, əmə pulunu biz verəcəyik. Biz onlara pulunu verdik, torpaqları alacaq, əmə evlərdə sizin adınıza biz köçürəcəyik. Biz torpaqları aldıqdan sonra, evə köçdükdən sonra remont eləyəndə məlum olundu ki, evimizdə kvadratlar çatmır. Müsahibimizin bildirdiyinə görə o şirkətə müraciət etdiyi zaman ona torpaq aldığını və evi özünün tikdiyini onların Şahmuradova ev satmadıqlarını bildiriblər. Bunlar mənə dedilər ki, biz sizə ev satmamışıq, siz torpaq alıb özünüz ev tikirsiniz. Dedim, bən necə yəni? Və siz mənlə danışanda belə demədiniz. Getdik sənədləri imza atanda notarusda. Bunlar bizlə bunların arasında, investor şirkətinin arasında alqı-satqı müqaviləsi var idi. Bir də maliyyə araşları. Evlər bankda ipoteka olduğuna görə bunlar bildilər ki, o sənədlər hamısı bankda olmalıdır. Bizdən aldılar. Və sürətləri bizdə qaldı. Bəzilərində dəsilləri var sənədlərin. İndi də bunlar boyunlarına atırlar. Atırlar ki, evi biz tikməmişik, evi özünüz tikibsiniz. Çünki evlərdə də hər bir kəsin evində 45-40 kvadrat, bir sota torpaq çatmır. 550 manatdan da bizdən pulunu alıblar. Məhərrəm bəyin sözlərinə görə haqqını tələb etdiyindən dəfələrlə Bank Respublika və Invest şirkət tərəfindən ölümlə hədələnib. Bu səbəbdən o evladlarını ölkədən kənara göndərməyə məcbur olub. Deməli, biz dəfələrlə hər yerə şikayət elədiyimiz üçün bu məhkəmələrə bütün bunları məhkəmələrdə mübarizə apardığımıza görə bunlar bizi şərrədilər. Polisə şikayət ərizəsi verdilər. Biz qonşularla 7 nəfər idik. Güya biz adında generatorun akkumulyatoruna uğramışıq. Və mən cəmaatı Hüseyinə qaldırmaq istəmişəm. Gəlin ay cəmaat, o lizi bağlı devlə çirişirik. Getdim məhkəmə izahat verdim. Dedim ki, 4 il bundan öncə özümüz burada qonşular, 2 dənə balaca uşaq idi, generatorunu, akkumulyatorunu uğramışıq, özümüz tutub polisə təhvil verdik. Və getdim, dedim, Abşeron polisində çıxaya qardaşı, baxın, görün, 4 il bundan qalq, mənim burada 2 evim olmuşdur, mən nə demişim, gəlin devlə çevişilik. Ondan da əlkəymədilər onlar, başladılar məni hədələməyə ki, səni mən Quliyev Namiq Sadayev olmalıdır, başım oğlumun toyuna qarışıqdır, 2 il bundan qalq. Sənlə şəxsə özüm məşğul olacağım, dedim, mən səninlə nə varmışam ki, sən mənim məşğul olasın, deyir, sənin özün nəsən ki, mani inə biləsən, sənə də vaxiblərlə ilimi əxtirəcəm. Sonra da Nicadın qardaşı Pərviz burada axıran işləyirdi, gəldi ki, Məhərrəm dayı, səni vaxiblər axtarırlar, saqqallar. Qənimət müəllimə getirdim, qənimət müəllimə dedi ki, dan inə ki, Məhərrəm burada yaşamır, ki, bunlar mənim vaxiblərlə öldürmək istəyirlər. Və sonra bir günləri, həmən ki, Məhmədov, Nicad Musaoğlu, əvvəlcədən o demiş, ay Məhərrəm, onlarla dalaşanda ki, bunlar burada fəhli öldü, bilməm nə tər öldü, nə öldü. Bunlar mənə göstəriş verdilər, mən gecə fəhlənin meydini çıxartdım, əlməlcə keyindim, ərəzdən qırağa çatdım ki, bizim ərəz dömüftü. Sonra bu mənə ofisin qabanda tutdu, dedi, Məhərrəm, bunlarla kim çox hoppanı düşür, bunlar vahiblərlə əlinin adamı itirirlər. Qox ki, səni bunlar o fəhlənin gününə salarlar. Bilən, bax, bunu nəzarət alasın, mənim başıma bir iş gəlsə, ailənin başına bir iş gəlsə, yəni bilin ki, bunu Quliyev Namiq Sadayoğlu, Quliyev Natiq Sadayoğlu, Quliyev Əkin Sadayoğlu. Bu Respublika Bankın yerləri məni öldürüblər ailəmdə. Sonda onu qeyd edək ki, Kanal 13 olaraq qarşı tərəfin mövqeyini işıqlandırmağa hazırıq.